Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Səhnədə layihəsi öz səyyar seçim turlarında davam edir. Və bugün biz elə bir şəhərdəyik ki, həm öz mətbəxi ilə, mədəniyyəti ilə və tarixi ilə bütün dünyaya məşhurdur. Bir sözlə, Azərbaycan Gənclər Fondu, Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi, Gənc Sima İctimai Birliyi və Rəng Leybolun dəstəyi ilə biz bugün Şəki şəhərindəyik. Belə bir ritual var da, Şəkiyə gəldinsə mütləq Şəki havasından dadmalısın. Özəlliklə də bugün biz seçim turunda maraqlı bir iştirakçılar gözləyirik. Gəlin elə seçim turumuz şirin və dadlı olsun deyə bir Şəki pax havasından dadadaq. Mühtəşəmdir. Bizdən olsa saatlarla Şəkinin dadı unudulmaz mətbəxindən, mədəniyyətindən və tarixindən söhbət açarıq. Amma vaxtdır, biz getməliyik, bizi münsiflər gözləyir, iştirakçılar həyəcanlanır və ən əsası, birazdan biləcəyi Bakı qapalı seçim turuna kim vəsiqə qazanacaq? Gedək, məncə gedək. Artıq vaxtdır. Şəkidə olan seçim turumuz başlayır və bir az öncə biz Şəki mətbəxi ilə, tarixi ilə və gözəlliyi ilə tanış olduq. İndi isə iştirakçılar öz istedadını bizdə nümayiş etdirəcək. Baxaq görək, Şəki bizi bugün nəyə təcrübələndirir? Düzdür, münsiflər gözləyir ki, artıq ilk iştirakçı çıxış etsin, amma onların əvəzində mən çıxacağım və həyəcanlanıram. İskəndər. Salam. Rəp deyirsən bizim üçün? Yox, rəp deməyəcəm. İlk öncə istəyirəm münsiflərimizi təqdim edim. Bugün bizimlə bərabər dəyərli ifaçılarımız Sevdəl Əkbərzadə, Promete və bəstəkar Aytən İsmixanovadır. Necədir ümumiyyətlə işiniz, gücünüz, Şəkil sizi necə qarşıladı? Şəkil çox əla bizi qarşıladı. Şəkil girən-girməz bu sənət abu havası var da Şəkidə. Şəkil və sənət artıq sinonimdir, mən belə düşünürəm. Ona görə bugün mən yaxşı istedadlı gəncləri gözləyirəm, inşallah. Promete, sən nə gözləyirsən ümumiyyətlə bugün? Şəki mənim üçün doğma yerlərdən biridir. Mən bir il burada televiziyada çalışdığıma görə, bir il yaşamışam burada. Şəki mənim üçün Sumqayıt qədər, Bakı qədər doğmadır, əzizdir. İnsanların da ləhcəsi mənim üçün artıq yad deyil. Çox şirindir, çox özü mümküdür. Və Aytən xanım, bilirəm ki, siz də ola bilsin ki, bax, gənclərdən kimisə gördüyüz, təbi yarandı və siz onlar üçün qəşəng bir ifa bəstələdiniz. Ola bilərmi belə bir şey? Elə, mən ona görə bura gəlmişəm, elə ona görə buradayım. Nə yaxşı? Ümumiyyətlə, Şəki çox zəngin, mədəniyyətə malik olan bir şəhərdir və mən əminəm ki, bugün çox istedadlı gənclər seçəcəyik. Amin. Onda əziz müsiflər, başlayaq. Başlayaq. Şəki, bizi bugün təcrübləndir. Səhnəyə çıxacaq ilk iştirakçı Nailədir. Nailə, hər vaxtınız xeyir. Özümü bir anlıq şagird hiss elədim. Sizsə elə bir müəlliməsiniz. Hər vaxtınız xeyir olsun. Necə təcrübləndirəcəksiniz bugün müsifləri? Bilmirəm, təcrübələnmək varsa yəqin təcrübələnərlər. Ümumiyyətlə, bu işdə təcrübəniz var, oxumusunuz haradasa? Yox, heç bir təcrübəm yoxdur. Sadəcə, ən böyük idealım bəstəkar ola bilməkdir. Amma burada dedilər ki, musiqi minisovkası söhbəti olduğuna görə də öz bəstəmi ifa edə bilməm. Amma biz sizə buna baxmayaraq uğurlar arzu edirik və burada əgər sizi dəstəkləyənlər varsa, onları bir salamlayın. Hər kəsi buradan salamlayıram. Bugün burada iştirak edə bilmək mənim üçün çox böyük şərəfdir və şadam ki, mənə də bir yer verildi. Nailə xanım, uğurlar sizə. Gedin və səhnəni coşdurun. Salam. Salam. Salam, xoş gəldik. Ad, familiya necədir? Ramazanova Nailə. Ramazanova Nailə. Nailə, neçə yaşınız var? 20 yaşım var. Nə oxuyacaqsınız? Eyləm Aktaş, söyləyəmədim. Eyləm Aktaş, tutmamısın.
Sağ olun Nailə. Nailə, siz sənətiniz nə üzrədir? Azərbaycan Dövlət Aqrar Universiteti 4-cü kurs baytarlıq oxuyuram. Hə, sadəcə oxumağı da sevirsiniz də özü bizə. Hə, sevirəm. Açığı həyəcan oldu. Hə, təbii ki, həm də birinci çıxış elədiniz, həyəcan daha da çox oldu. Mən düşünürəm ki, biraz zəifdir bu mənim fikrimdir. Bəli, təbii ki, də qatılıram. Sadəcə dediyim kimi, arzular fərqlidir, amma iştirak etməli olduğumuz mövqə sadəcə fərqlidir. Təbii ki. Sizə uğurlar arzu edirəm. Təşəkkür edirəm. Nailə xanım, həyəcanınız çox hiss olunurdu. İnşallah biraz da özünüzü toparlayarsınız. İnşallah gələn dəfə. Təbii ki. Çox sağ olun. Çox sağ olun. Mən təşəkkür edirəm. Nailə, çox sağ olun. Təşəkkür edirik. Növbəti görüşlərə qədər. İnşallah, çox sağ olun. Ax, bu həyəcan neçə iştirakçının bax elə çıxışını təxirə salıb, amma Aycan əminəm ki, həyəcanlanmayacaq. Bilirəm, hiss eləyirəm ki, indi həyəcanlanır. Çünki nəbzini artıq hiss eləyirəm. Amma Aycan, sənə uğurlar arzu edirik. Sən necəsən ümumiyyətlə? Hazırsanmı? Yaxşıyam, çox sağ olun. Bəli, hazıram. Bəs nəyi ifadə edəcəksən? Mehribanım. Ümumiyyətlə, təhsilin var musiqi təhsili? Bəli, musiqi məktəbini bitirmişəm. Muğam sinifini, xanəndəli. Aha, müəllimlər yəqin ki, sənə baxacaq da. Bəli, bəli. Əl sallayaq onlara burdan və biz səni səhnəyə yola salırıq. Get və sən də səhnədə çıxış et. Salam. Salam. Özünüzü təqdim edin. Mən Şükürlü Aycan, 16 yaşım var. Aycan. Aycan, nə gözəl adın var sənə. Aycan. Çox sağ olun. Nə oxuyacaqsan Aycan? Mehribanım. Mehribanım. Elza İbrahimovanım. Təhsil var? Bəli, musiqi məktəbini bitirmişəm, xanəndəlik sinifini. Başlarım bula kimi axıb gedər küçələrdən deyirsən ki sorma məni bir kimsədən necə susum necə danım səni sevdim səni yandım el için Obrazladı, həm də ekrasınla davranmaq geçək. El içində mehribanım, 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 mehribanım. Gönçəm mənim, gülüm mənim, ulduz dolu kəhkəşanım. İstəyirəm, haraysanım bu sevdanı elə yayım, necə susum. Mikrofonla çox peşəkarcasına davranırsınız. Mən ilk andan ona fikir verdim. Həm də ki, mənim üçün çox vacib idi. Həm modulyasiya yerləri, amma burada yox idi. Sadəcə olaraq mahnıya bəndə girişiniz çox düzgün idi. Orada çünki girişdə bir balaca, yəni ki, peşəkar olmayan adam bəndə düzgün girməyə bilərdi. Siz dəqiqliyi ilə ora girdiniz. Yəni ki, çox gözəl, əla.
Çok hoşuma geldi ifanız. Çok 16 yaş için çok peşekar ifa elədiniz. Biraz heyecanım var ya. Yok, heyecan olmalıdır elbette ki. Ama benim çok hoşuma geldi. Ben de düşünüyorum ki Aycan'a şans vermek lazımdı. 16 yaşına göre çok da yaxşı ifa elədi. İnşallah biz seninle hala görüşeceğiz. Aycan, sual var ki bizim hamımızda. Haradasa çıxış eləyirsən mütəmadi olarak? Bəli, bütün müsabiqələrdə, tədbirlərdə. Yani iştirak edirim. Şənliklərdə falan. Bəli, bəli. Bu yaxınlarda da Qazaxıstanda Türk dövlətlər arası birinci yerə görüldüm. Bu dərhal görünür. Əla, səhnə təcrübən dərhal gözümüzə, diqqətimizə dəydi. Və biz səni özümüzlə Qapalı Bakı seçmə turuna aparırıq. Çox sağ olun, təbrik edirik. Bakıda görüşürük. Növbəti iştirakçımız Gülnardır. Gülnar əslində ingilis dili müəlliməsidir və onunla söhbət eləyəndə o mənə maraqlı bir tövsiyələr etdi ki, ingilis dilini necə zənginləşdirmək olar. Gülnar, bəs ifaçılıq hardan gəldi? Hardan qərara gəldin ki, mən bugün ifa edəcəm? Ümumiyyətlə, uşaqlıqdan həvəsim var oxumağa. Ona görə amatör olaraq özüm üçün çalışıram belə. Yəqin tələbələriniz sizi dəstəkləyir indi, hə? Bəli. Onda biz ingiliscə gəlin bütün tamaşaçılarımıza müraciət eləyək və deyək ki, Gülnara dəstək olaq. Deyə bilərik? Evet. Buyurun. Support to Gülnar. Okey, support to Gülnar. Sizə uğur var. Çox sağ olun. Salam. Ad, familiya, yaş. Cəlilova Gülnar, 22. Cəlilova Gülnar. Gülnar, musiqi təhsili var? Xeyr, yoxdur. Həvəskar olaraq. Nə oxuyacaqsan bizim üçün? Sevgili Canan. Sevgili Canan. Buyurun. Hüsnün gözəl ayətləri sevgili canım olmuş bütün aləmdə sənin şəninə şayan gəl eylə nəvaziş gəl eylə nəvaziş mənə ver bu sələbi Ama çok çetin eser seçiyorum. Belki başka nasıl okuda? Yo yo, ben orada buradayım. Kalktı burnuna. Kalktı burnuna. Haa, yüzük de burada. Çox sağ olun. Çox sağ olun. Çox çətin əsər seçmisiniz. Bəli. Biraz həyəcanlıyam əslində. Ona görə unutdum sözü. Çünki bu əsəri ya tam gözəl, mükəmməl ifa eləmək lazımdır ya da ki heç girişməmək. Amma siz tam olaraq da deməzdim. Öhdəsindən gəldiniz. Bəlkə də başqa mahnı seçsəydiniz daha yaxşı olardı. Başqa da Üzeyir Hacıbəylidən, yəni klasik bəstəkarımızdan başqa da nə dinləyirsiniz, nə oxuyursunuz? Şövkət Ələkbarovadan oxuyuram. Onun mənə oxu da Şövkət Ələkbarovadan. Balaca bir. Qış qaralır, kölgə tutur, yavaş yavaş meşəni. Diyafragmanın olduğunu bilməyəm. Diyafragmanı oxumaq lazımdır. Tanallığı düzgün götür. Gözləyirəm mən səni, səbrim getdi. Çox sağ olun. Çox sağ olun, Gülnar, təşəkkür edirəm.
Belki biraz da hazırlaşasız. İnşallah. Günlar, bilirsiniz, bilirsiniz necədir? Özür istəyirəm, sözünüzü kəstim. Sizin seçdiyiniz hər iki mahnı sinə səsi ilə oxunulmalı mahnılardır. Siz onu yuxarı nə deyirlər? Bu yəqin ki, təcrübəsizlikdən irəli gəlir. Yəni, bunu məşq eləmək lazımdır. Biz digər regionlarda da rastlaşmışıq bu cür hallarla və Sevda xanım həmişə deyirdi ki, vokal müəllimi ilə işləməlisiniz. Yəqin ki, siz bu sahənin adamı olmadığınıza görə eşitdiyinizi oxumağa çalışırsınız. Bu da belə nəticələr verir. Bəlidir. Hətta Şövkət Ərəfbərovanın səsini oxşatmaq istəyirdi öz səsini. Birinci notdan belə. Amma qabiliyyətin var, yəni içində bu ürəyin var. Sadəcə eşitmə qabiliyyətin var, yəni o xırdalıqları eləyə bilir. Yəni bir həvəskar ifaçı kimi əladır. Amma biz profesional ifaçı axtarırıq. Çox sağ ol günlər gəldiyin üçün. Minnətdarıq, görüşərik. Sağ olun. Salam, xoş gördük. Özünüzü təqdim edin. Salamlayıram hər birinizi. Çox sağ ol. Ad, familiya necədir? İbrahimov Fərid Əzizoğlu. Təhsil var? Orta. Orta. Bəli. Bu musiqi təhsili bəs? Orta. Bəli. Nə oxuyacaqsan bizim üçün? Mustafa Cəcəlidən Sevgilim. Sevgilim. Saçlarını tarayıp, gerdanını okşayıp, ninniler söyleyip, dizlerimde uyutsam seni. Sevgilim, kadere aldanmayıp, kağıt olup kalem olup, mutlulukla bir son bulup, en sonuma yazsam seni. Hiçbir şeye değişmem, aşkla bakan gözlerini, en son anında bile söylemeliyim sevdiğimi. Hiçbir şeye senle geçen günlerimi, en son anında bile tutmalıyım ellerini. Fərid, elə təhsilin kimi orta ifa. Biz peşəkarlar axtarırıq. Sizdə, indi Sevdə xanım peşəkar müğənnidir, o daha dəqiq deyə bilər. Səsin yəni təqdim etmə bacarığı olmalıdır. Sizdə bir sətirdə bir neçə dəfə səs tembri dəyişir. Bir neçə idarəsizdir. Dəfə idarəsizdir səsiniz, düzdür. Səsin rəngi, ürək, hər şey yaxşı ola bilər, amma bu ifaçılıq bacarığı axtardığımız şəxslərin yarışıdır. Sən də təəssüf ki, o kriteriyalara cavab vermirsən. Mən qoşulam siz dediklərinizə də, yəni ürəyi var, eşitmə qabiliyyəti var, amma yəni professional ifaçılıqdan çox uzaqdır. Yəni özün üçün evdə gözəl, qəşən, yəni ürəyin üçün məclislərdə dostlarınız üçün yığışanda gözəl ifa eləyə bilərsən, amma səhnə üçün deyil, əfsuslar olsun. Çox sağ ol Fərid. Siz də sağ ol. Səid isə bizə Zaqatavadan qoşulub, Zaqatavlara buradan atəşli salamlar. Necəsən Səid? Şükür Allah, yaxşıyam, siz necəsiniz? Biz də yaxşıyıq. Səid, sən nə ifa edəcəksən bugün? Mən Nikolay Noskovun Eta Zorov mahnısını ifa edəcəm bugün sizlərə. Ən sevdiyim ifalardan biridir. Öz özümüzümə də eləyə bilərik bir yerdə səndən. Ya люблю тебя, Eta Zorova. İndi baxaq, münsiflər sənə Eta Zorova deyəcək ya yox. Biz sənə uğurlar arzu edirik. Get səhnəni coşdur. Salam. Salam, xoş gəldik. Özünüzü təqdim edin. Səid Abbasov. Səid, neçə yaşınız var? 15. Maşallah. 15. Nə ifa edəcəksən, Səid? Nikolay Noskov, Eta Zorova. Eta Zorova. Noskov. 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 В этот
Nikolay Noskovun yeganə mahnılarından biridir ki, uğur qazandı bəstəndə və indiyənə qədər bütün Rusiya karaoke klublarında bu ifa olunur. Ona görə baxaq görək, Səid ifa edəcək biləcəkmi bu ifanı, ya yox? Это здорово. Я один на один с городом среди подлости и предательства и сюда на расправу скорого есть особое обстоятельство. Я люблю тебя, это здорово. Это здорово. Bravo Səid, yaxşı başlamışsan. Heyecanlanır, hiss olunur. Sizlerin yüzüne baksak, haradasa hiss olunur ki beğeniblər. Ama bilmiyor hiss ondan ne olacaktır. Tembr hoşuma geldi mahnında. Başka hansısa bir mahnı oxuya bilirsen, bayında ağlıva gelen, istənilən bir mahnında, minus, musiqisiz falan. И без тебя не так, лечу к тебе я словно комета, и даже под дулом пистолета, я найду тебя, я найду тебя. Ne deyirsiniz Sevda xanım? Ben düşünürüm ki, səsinin tembrin biraz maraqlıdır, rəngi var. Yani ifa etdiyini duyur, eşidir. Təbii ki tam o deyil. Təbii ki səsi də yani belə böyük səsi yoxdur. Ortadır yani orta mənə görə. Mənə görə də, məncə də. Bütün bu şeylərdən əlavə sizə elə gəlmir üslub var bir belə. Nəsə var, hə təbii ki. Var. Hə. Bilmiyorum, şans verə bilərik qapalı əslində. Qapalı seçməyə aparmaq, mən təklif edirəm, aparaq. Orada bir də dinləyərik. Özümüz biraz daha belə bərkə boşa salmaqla. Sadəcə, bir var insana deyirsən ki, sən keçdin, bir də var ki, deyirsən ki, şans verirəm şans, sənə. Şans sən, sənə şans veririk. Mənim yanımda isə elə bir iştirakçı dayanıb ki, hiss edirəm ki, əsl profesionaldır. İndi gəlin Aytac'la tanışıq. Aytac xanım, özünüz haqqında biraz məlumat verin. Mən Aytac Fərəcova, 24 yaşım var. İncəsənət Universitetində oxuyuram. Estrada vokal ixtisasında. Şəkidə işləyirdim. Belə bir yarışma olduğunu eşitdim və qeydiyyatdan keçdim. Qəbul olundum və indi buradayam. Yaxşı, özünüzdə əminsiniz bugün? Yəni, insan heç vaxt tam özündən heç vaxt əmin ola bilməz. Çünki həyəcan, hissləri, emosiyalar və bunlar yəni garanti verə bilmərik də. Amma əsas odur ki, siz bugün yaxşı çıxış edəsiniz və şəkini yaxşı təmsil edəsiniz. Nə oxuyacaqsınız? Caz standart oxuyacağım. Aha, inanıram ki, ancaq standart kimi olmayacaq. Yəni, möhtəşəm bir ifa olacaq. Biz sizə uğurlar arzu edirik. Gedin. Çox sağ ol. Salam, hoş gördük. Mikrofona danışınca mutlumsa. Salam. Aytac Fərəcova. Aytac Fərəcova. Bəli. Aytac, Şəkinin özündənsiniz? Xeyr, Bakıda yaşayıram. Aa, bəs niyə Şəkidən qatılırsınız? Çünki Şəkidə işləyirəm. Bəli. Maraqlı. Neçə yaşınız var? 24 yaşım var. 24. Nə ifa edəcəksiniz? Caz standart ifa edəcəm. Idam mənə təhil idi qədəsi. Do
up, to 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 up. He's the man of town, if you know he got that swing. To up, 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 to up. Next long deep and sweet, it's every heart. And just can't remember, never see every eye. The man of town, na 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 na. Aytaç, bu sanki bunu hissedemediniz ifa eləyəndə. Bəlkə akapella nəsə ifa eləyəsiniz? Olar. Başqa bir. You want all my love and my devotion. You want to my love and show right on the line. I have no doubts that I could love you forever. The only trouble is you really don't have the time. You can one night. One night only, come on, big baby, come on. One night only, let me pretend to care. Heyf ki, bu bayaq ifa etdiyi mahnının siz birinci nota düşmədiniz. Yəni, tanallığa düşə bilmədiniz. Səsiniz, necə deyim, güclüdür. Amma ki, onu biraz yönəltmək lazımdır. Ya da müəllimlə məşğul olursunuz. Bəli, amma 2 ildir ki, məşğul olmuram. Çünki karantin oldu və mən universiteti dondurdum. Hansı universitet? İncəsənət Universiteti. Kimin tələbəsiz oldu? Məryəm Babayeva. Mən sadəcə nə düşünürəm? Əgər biz Aytəcədən qabaq çıxış eləyən Səidə şans verdiksə, Aytəcə də şans verməliyik. One Night Only-nin mən ancaq nəqarətini bilirəm. Mən anladığım qədərində oranı düz oxumurdun. Yəni, çünki belə gedişlər düz deyildi orada. Bir dənə hər hansı bir Azərbaycan mahnısını oxu ki, biz onun əsasında bir qərarımızda qətiləşək. Göylər çənə büründükcə Ürəyimi bürüyür qəm Yağma yağış, yağma yağış Mən görüşə tələsirəm Pəncərəmə hicran yağır Damcıların axış, axış Mən görüşə tələsirəm Çox sağ ol, Aytaç. Təşəkkür edirik. Yormayaq səni. Mən qatılıram Sevda xanım dediyinə. Bizlə evə qayıdırsan Bakıya. Aykan isə bizə Oğuz şəhərindən qoşulub. Aykan, maraqlı adın var. Doğrudan elədir, yoxsa özünü dəyişmirsən? Aykan. Nəyə görə Aykan? Bilmirəm. Valideynlər elə fikirləşib. Hətta Aykanın, bax, gördüyünüz kimi gitarada şəkili də var, özü çəkib. Aykan, bugün nə ifa edəcəksən? Bugün öz bəstəm olan, öz mahnım var. Adı nədir mahnının? Toxun. Toxun. Baxaq görək, müsiflərin hisslərinə toxunacaqmı bu mahnı, ya yox? Biz sənə uğur var arzu edirik. Get. Salam, xoş gördük. Xoş gördük. Adınızda zəhmət olmasa? Adım Aykan Əhədi. Aykan? Aykan Əhədi. Aykan. Nə ifa eləyəcəksiniz? Bugün öz mahnımı ifa eləmək istəyir. Öz mahnınızı? Bəh. Maraqlı. Aytan xanım, bu sizlikdir. Bəstəkar oturub, ona görə asda olun. Neçə yaşın var Aytan? Mənim 18. O, 18 yaşı var. Toxun yaralar
Məni sən anla, məni sən dinlə Olmuşam onsuz da sənə təslim Gəlməz qəlbinə bahar fəsli Həmişə qar yağış və tufanlar Gəl olsun tam tərsi Olmuşam onsuz da sənə təslim Gəlməz qəlbinə bahar fəsli Həmişə qar yağış və tufanlar Sevgi küləklərin mənə doğru əsin Baxışların nəfəsimi kəsər Gülüşünlə dünyam gözəlləşər Sən insan mı yoxsa mələk Anlamadım ki sən nəsən Baxışların nəfəsimi kəsər Gülüşünlə dünyam gözəlləşər Sən insan mı yoxsa mələk Anlamadım ki sən nəsən Toxun yaralarıma Toxun xəyallarıma Düşən dərinlərimə Məni sən anla, məni sən dinlə Toxun yaralarıma Toxun xəyallarıma Düşən dərinlərimə Məni sən anla, məni sən dinlə Səni görən anda çökər sükut Qəlbim tez-tez atar, nə olar əllərimi tut Səni görən anda olaram bihuş Sənə gələn yollarım eniş və yoxuş Səni görən anda çökər sükut Qəlbim tez-tez atar, nə olar əllərimi tut Səni görən anda olaram bihuş Sənə gələn yollarım eniş və yoxuş Baxışların nəfəsimi kəsər Aykan, xarici bir dənə mahnılardan istədiyin bir mahnı Xarici Və yaxud bizimkilərdən fərqi yoxdur Səninlə çox çətin mənə Sənsiz daha da dözülməz Ömürdən pay verən adam Burnundan gətirməz Niyə zəng çatmayır sənə Mesajlarımda cavabsız Elə bil dağ başındasan Sənə çatmaq imkansız Dam dam damlalar Axacaq Gözlərimdən ürəyə Dam dam damlalar Axacaq Gözlərimdən ürəyə Dam dam Əla, Aykan çox sağ ol. Mən Aykana şans vermək istəyirəm. Yəni? Səsin rəngi maraqlıdır. Maraqlıdır. Həm də... Hayləşdi yuxarı qapmada, fikir veririz. Çox yaradıcı insandır. Yaradıcı, ben onu fikirləşdim ki, yaradıcı insandır. Yaratsın da özü üçün börək. Get. Təbriklər. Get hazırlaş, gəlsin Bakı. Seçildin, təbriklər. Çox sağ ol. Hələlik, sağ ol. Salam. Salam. Xoş gördük. Özünüzü təqdim edin, zəhmət olmasın. Bəkirova, Rabiyə. Səhərdən və şəkil ləhcəsini gözləyirdim. Rabiyə. Rabiyə neçə yaş var? 17. Nə oxuyacaqsan Rabiyə bizim üçün? Hər kəs gidərmi, Cem Adrian? Sessiz bir gece Yorgun adımların Hiç haberi yok gibi Islak kaldırımların Kimse görmüyor mu? Kimse duymuyor mu? Durup önünde kalbinin Kimse durdurmuyor mu? Herkes gider mi? Herkes gider mi? Söyle bana küçük adam Söyle bana küçük adam Çok erken değil mi? Çok erken değil mi? Söyle bana küçük adam Elinde cennetin Başka hansı mahnı okuyabilirsen bizim için? Fark etmeden Azərbaycan mahnısı bilirsən, hansısa? Gəlik səhər var mı? Gəlik səhər, əla. Niyə də olmasın? O gözlər kimi Hər tərəf qara Bu yollar səni Aparır hara Yenə bu
səhər günəş nur irəylər bir təzə nağıl başlar dünya uyan günəş uyan biraz da məşğul olun biraz da hazırlaşın şəxsən məndə belə təsirat yarandı ki siz dinlədiyiniz türk mahnılarını sadəcə olaraq təkrarlayırsınız Öyrənmək başqa şeydir, yamsılamaq başqa yamsılamaq şeydir. Bu daha çox yamsılamağa oxşuyur da. Ona görə fərqli ifaçıları dinləmək lazımdır. 17 yaşım var. Əgər sən sözün həqiqi mənasında səhnədə olmaq istəyirsənsə və oxumaq istəyirsənsə, vokal müəlliminə iş vacib şərtdir. Yaxşı? Yaxşı. Danışdıq. Oldu. Hələlik, sağ olun. Uğurlar, sağ olun. Salam. Salam, hoş gördük. Hoş gördük. Zəkəriyyəyev Xəzər. Neçə yaşınız var? 18. 18. Xəzər nə oxuyacaqsan? Rasim Müzəffərli, Batmış Gəminin mahnısı. Oo. Adım. Dəli sol xəzrilər əlində Yaralı yelkənim üzüldü Qayalar tutmadı əlimdən Dalğalar qəstimə düzüldü Bir batmış gəmiyəm indi mən Suların altında yatmışam Qorxmuram tufandan, küləcdən Üzməyin daşını atmışam Nələr, nələr üzür qəlbimdən Üzməyi bilməyən nə bilər Rəqqaslar tərs üzür üstümdən Fəlakət bilməyən gəmilər Nələr, nələr üzür qəlbimdən Üzməyi bilməyən nə bilər Rəqqaslar tərs üzür üstümdən Fəlakət bilməyən gəmilər Dəli sol xəzrilər əlində Yaralı yelkənim üzüldü Qayalar tutmadı əlimdən Dalğalar qəstimə düzüldü Xəzər, təşəkkür edirik. Mənim şəxsən çox qulaq asdığım və tanıdığım mahnıdır. Təqdimat məsələsində çox böyük problem var. Bir məqam oldu, qaçırtdım hətta ki, sən rap deyirsən, yoxsa mahnı oxuyursan. Bəlkə də bəmdə, bəlkə biraz bir ton, iki ton yuxarı oxusaz, Sizə rahat olar. Çünki bu mahnıda zil yoxdur. Siz çox bəm götürmüşsünüz. Deyirəm, bəlkə zilə görə, amma orada zil Amma yox, ritm məsələsində də problem var. İlk dəfədir səhnə təcrübəm. Yəni, mikrofonda ilk dəfə oxuyuram. Ha, onda mənə gəlir ki, hər şey qabaqdadır. Biraz daha çox məşq eləmək, daha çox özünü belə... Sərbəst hiss eləmək üçün müəyyən o belə məqamları atmaq lazımdır. Mənim Şəxsən xoşuma gəlmədi. Sizin? Sağ olun. Mənim. Biraz hazırlar. Salam. Lalə Abdurrəhimli, Şəkidən müsabiqəyə qatılıram. Nə oxuyacaqsınız bizim üçün? Adelin When We Were Young. Biz burada yoxuz. Everybody loves the things you do From the way you talk To the way you move Everybody here is watching you Cause they feel like home You're like a dream come true But if by chance you hear alone Sound like a song
Mən sənin səsini çox bəyəndim. Sən yəqin ki, məktəbin yoxdur, hə? 7 illik piyanoya getmişdim, amma səsin yox. Sən, o bilinir, amma sən çox istedadlı qızsan. Sadəcə müəllim olsa, hansı ki, sizlə çalışacaq. Siz çox gözəl ifaçı ola bilərsiniz. Profesional, çox gözəl ifaçı ola bilərsiniz. Zaten musiqi savadı var. Bir də vokalist sizlə çalışsam, çox gözəl ifaçı ola bilərsiniz. Yəni, istedad var. Sadəcə məktəb yoxdur. O hiss olunur. Mən sizə şans vermək istəyirəm. Mən də. Çox sağ ol. Təbrik edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Amma çalışın öz üzərinizdə, müəllimlə mütləq. Gələn çıxışınızda mən istəyirəm sizi daha profesional eşitim. Bax, o vaxta kimi çalışın. Başqada görüşərik, Lalə. Çox sağ olun, təşəkkür edirəm. Mən meçə şəkildən daha çox gözləyirdim sözünü açıqa. Mən də əslində. Yəni, gözlədiyimdən çox az oldu, əfsuslar olsun ki. Çünki mən düşünürdüm ki, şəkildə təbii ki, burada indi səslər olacaq, ifalar olacaq. Yenə gedək bitəyəmə, Şəkildə. Şəki bugün bizi gələrsən, görərsən prinsipi ilə qarşıladı və yola saldı. Növbəti şəhər bizi gözlə.